Həsən Aşaşı, bu yaxınlarda həsrətlə gözlənilən dəyişikliklərdən biri də onkoloji xəstəliklərin icbari tibbi sığorta paketinə daxil ediləcəyi ilə bağlıdır. Növbəti ildən bunun reallaşacağı deyilir. Hazırda isə onkoloji xəstəliklərdən, xərçəngdən əziyyət çəkənlər çox böyük çətinliklərlə üzləşirlər. Onların mənəvi mübarizəsinin ağırlığı hamıya bəllidir. Bir də bunun üzərinə maddi sıxıntılar gəlir. Xüsusən uşaq yaşda bu bəlaya düçar olanlardan indi danışacaq. Əvvəllər daha çox yaşlı nəsildə rast gəlinən xərçə indi o qədər cavanlaşıb ki, hətta 1-3 yaşlı uşaqlarda da təəssüflər olsun ki, rast gəlinir. Bizdə də bundan əziyyət çəkən uşaqların, az yaşlıların sayı çoxdur. Hər il 100-dən artıq uşağa onkoloji xəstəlik diaqnozu qoyulur. Bəs onlar əsrin bəlası ilə necə mübarizə aparırlar? Uşaqları xərçəngdən qoruya bilərikmi? Şəfəq Samedin mövzuyla bağlı reportajını izləyək. 170 uşaqda onkoloji xəstəliklər aşkarlanıb. Araşdırmalar göstərir ki, uşaqlarda və böyüklərdə müşahidə olunan bu xəstəlik bir-birlərindən çox fərqlənir. Bəs ümumiyyətlə, uşaqlar hansı onkoloji xəstəliklərlə üzləşirlər? Onlarda bu xəstəliyin yaranmasına səbəb nədir? Uşaqlarda müşahidə olunan onkoloji xəstəliklərin səbəbi dəqiq bilinməsə də, müalicəsi mümkündür. Xərçəng nə qədər erkən aşkarlanarsa, müalicə bir o qədər uğurlu olur. Buna görə də xüsusən uşaqlar vaxtaşırı həkim müayinələrinə aparılmalıdır. Bu səbəbdən bir sıra qurumlar tərəfindən bölgələrdə insanların maarifləndirilməsi, uşaqların tibbi yoxlanışı həyata keçirilir. Ağdam, Bərdə və Tərtər rayonlarında aparılan sosial aksiyanı qeyd edə bilərik. Keçirilən tibbi müayinələrə isə az təminatlı və həssas əhali qrupundan olan ailələrdən mindən çox uşaq cəlb olunmuşdur. Tovuz və Ağstafa regionlarında Milli Onkologiya Mərkəzinin səyyar həkim heyəti tərəfindən uşaqlar tibbi müayinələrə cəlb olunmuşdur. Müayinələrin nəticəsində onkoloji xəstəlik ehtimalı olanlar dərhal ixtisaslaşmış müalicələrə cəlb edilirlər.